Qalib bəy, əvvəl mühasib işləyirdiniz. Birdən müğənni oldunuz. Necə oldu bir gün dediniz ki, bezdim onun bunun küllü miqdarda pulun saymaqdan, yetər artıq öz pullarımı sayım. Bu keçid necə baş verdi? Ən çətin sənət mühasib sənətidir. Bütün günü pulla oynayırsan, amma heç biri sənin deyil. Hə? Nə qədər sənin olurdu ayda? Ayda 1800 olurdu. 1800 sənin idi, qalanı cəmatdır. Amma çakçuk da olur da. Nətər olur orada çakçuk? Elə çakçuk önce çıxartdılar da. Gəldi burada burada çakçuk da olmur axı da. Orada ne? Çakçuk da elə belə olmur da. Olmur burada da. Yiyinti yox diyor. Orada bu müğənnilik, ümumiyyətlə bu sənətdə yeganə sənətdir ki, bunun çakçukuna görə heç kim heç kimə dəymir. O halal sayılır. Heç də demir. Heç halal sayılır.